Aslında fevraldan Biden'in Ukrayna'ya səfərindən sonra ki bu səfərdə Ukrayna'ya eyni zamanda Ukrayna hakimiyyətinə açıq şəkildə dəstək xarakteri daşıyırdı və o vaxtdan həm elə qərb mediasında, o cümlədən elə Rusiya mediasının özündə Ukrayna hakimiyyətinin əks hücuma keçəcəyi, ancaq hakimiyyətin əks hücumdan yayınmağa çalışdığı haqqında kifayət qədər məlumatlar, versiyalar yayılırdı. Bu da səbəbsiz deyildi. Görünən oydu ki, bir il ərzində bu savaşın arxasındakı, Ukrayna savaşının arxasındakı əsas güc, yəni söhbət Birləşmiş Ştatlardan gedir, o Ukrayna hakimiyyətini Rusiya ilə son və həll edici bir döyüşə təhrik və təşviq edir. Çünki Zelenski bu savaş başlayandan, Zelenski zübəri kifayət qədər miqyaslı silahlar istəmişdi. Əvvəllər görürsünüz, yalnız tank əleyhinə GVL-lər istəyirdi, verildi. Daha sonra tanklar istəyirdi, verildi. Ondan sonra əlavə raketlər, indi hətta F-16-lar belə istənilir. Yəni, Zelenski nə istədi son 1 il, 3 ay ərzində Birləşmiş Ştatlar və onun hərbi yardımın məbləği də rekord. Bəli, əlbəttə, deyilənə görə 140 milyarda yaxın tövlükdə indiyə qədər yardım olunub və burada da əsas rol oynayır Birləşmiş Ştatlar. Mən hörmətli Sülhəddin bəy xatırlatdı, o həm də ixtisaslı həkimdir, o yaxşı bilir ki, yəni bir xəstəliyin diaqnozu doğru qoyulursa, onun o müalicə prosesi də asan gedir. Bu siyasi hadisələrə də şamil olunmalıdır. Yəni, bugün biz Ukrayna-Rusiya savaşından danışanda biz buna yalnız Ukrayna və Rusiya savaşı kimi baxmalı deyil. Onun o doğru diaqnozu qoyulmalıdır. Çünki bu Ukrayna-Rusiya savaşı deyil, bu Qərb-Rusiya arasında Ukrayna üzərində geopolitik və hətta həldə edici bir savaşdır. Mən bura bir kitab gətirmişəm. Çünki dəfələrlə verilişlərimizdə deyirik. Bu fransız filosofu Montesquieu-nun çox məşhur bir sözü var. O deyir ki, keçmiş həyatını heç vaxt qaytara bilməzsən. Ancaq bir kitabın köməyi ilə dünyanın ən yaxşı alimlərinin təcrübəsini əldə edəyərsən. Bu, Zbigniew Bzezinski'nin 97-ci ildə hələ Birləşmiş Ştatlarda çap olunan Böyük Şahmat Taxtası, Amerikanın hökmranlığı və onun geostrateji imperativləri adlı kitabdır. Mən bunu niyə deyirəm? Çünki sizin verilişdə də, digər verilişdə biz dəfələrlə bunu toxunmuşuq. Çünki biz deyəndə ki, bu savaşın arxasında tək Ukraynanın öz ərazilərini işğaldan azad etmək istəyi durmur. Bunun arxasında həm də Birləşmiş Ştatlarla Rusiyanın savaşı, dünyanı yenidən bölək, yeni bir nizam quraq savaşı gedir. Əksəriyyət bizi dərhal ittiham edir ki, siz Rusiya pərəst mövqədən çıxış edirsiniz. Bu kitabda, 97-ci ildə çap olunan kitabda, Bzezinski də bilirsiniz, bu Amerika Birləşmiş Ştatlarının demokratlarının xarici siyasətinin beyni sayılır və həm SSRİ-yə qarşı partiyə dövründə bu təhlükəsiz məsələ üzrə köməkçi olub və Amerika demokratları həmişə bunun yazdığı, xüsusən Rusiya münasibətdə strategiyanın addım-addım gedir. Bu kitabda, doktrina kimi. Bəli, bu kitabda Ukrayna ilə bağlı açıq şəkildə deyilir. 97-ci ildə elan eləyir ki, Birləşmiş Ştatlar Rusiyanı, onlar Rusiyanı bilirsiniz ki, genişləndirilmiş Avropanın bir hissəsi kimi görürdülər və hesab edirdilər ki, Rusiya-Çin təhlükəsinə qarşı Rusiya-Avropaya sığınmağa məhkumdur və ilk siyasət eləsiri dağılandan sonra onun üstündə qurulmuşdur ki, Rusiyanı tədricən demokratikləşdirək və onu genişləndirilmiş Avropaya daxil edək. Və o deyirdi ki, Rusiya bu siyasətə sövq etmək üçün 3 ölkədə Birləşmiş Ştatlar möhkəmlənməlidir. Bunun biri bizim ölkə idi, Azərbaycanıydı. İkincisi, Orta Asiyada Özbəkistanıdır və üçüncü ən həll edici ölkə kimi o göstərirdi Ukrayna. Və orada da xüsusi vurğuluyurdu ki, səhifəsinə qədər deyə bilərəm, açın 183-185 səhifəyə baxın, bunu belə biləcəkdim ki, orada açıq vurğuluyur ki, 2005-2015-ci illər Birləşmiş Ştatlar və NATO üçün Ukraynanın qərbə cəlb edilməsi üçün ən həll edici dövrdür. Yəni, iqtisadi baxımdan, həm də təhlükəsizlik baxımdan. Yəni, bugün biz deyəndə ki, Kahovkan, tutaq ki, Rusiya elektrik stansiyasını kim partladı? Rusiya mı partladı? Ukrayna mı partladı? Və yaxud üçüncü qüvvəni. Burada əsas güc var. Burada Birləşmiş Ştatlar. İndi bunu biz böləndə Romalılar deyirdi ki, bir hadisə olanda bu kimə sərfəlidir? Biz burada Rusiyada sərfəli. Yəni, əslində, hər iki tərəfin çıxarları var. Bir hissəsini Sülhəddin bəy deyirdi ki, yəni, əks hücumu ləngitmək üçün. Belə Zelenski hakimiyyətinin özünə də sərf eləyən bu variant var. Siz axı, biz dedik dəfələrlə ki, Zelenski son bir neçə ayda, mart, aprel, may ayında əks hücumdan yayınma mövqeyi tutub və beynəlxalq müstəvidə bütün görüşlərində qərbi açıq şəkildə tənqid, hətta təhdid edib ki, bizə
əkizm üçün hücum silahları verin. O da xüsusən də F-16'ları istəyirlər. Əvvəllər tanklar verilirdi. Pentagon yaxınlarda elə aprel ayında çıxdı ortaya ki, yaydığı sənədlərdə aprelin onlar 30-una əkizm 20 qiyaslı əkizm gözləyirdilər. Yəni o sənədlərin yayılmağı həm də o vaxt onun işarəsi idi ki, demək Birləşmiş Ştatlarla Ukrayna hakimiyyəti arasında artıq əkizmlə bağlı ziddiyyətlər yayılıb. Çünki o sənədlər yayılandan sonra Pentagonun sənədləri çıxdı ortaya ki, əgər bu sənədlər yayılıbsa, orada əkizmin konkret tarixi göstərilibsə, o deməkdir ki, bu həmin vaxt baş tutmayacaq və ondan sonrakı prosesdə biz Qərbdən Zelenskinin özünə qarşı tənqidlərin də artdığını gözləyirik. Ayrı-ayrı ölkələrin mövqeyində də artıq bu savaşın durdurulmasının gərəkliyi haqqında fikirlərin aparıcı trendə çevrildiyini gördük. İndi bəli, burada Rusiyanın da marağına uyğun variantlar söyləmək olar. Ukrayna hakimiyyətinin də elə Qərbin özünün də. Daha çox. Yəni, Rusya... biz bugün desək ki, bu kimə sərfəlidir? Mənim gözləntim odur ki, burada əsas həll edici güc Birləşmiş Ştatlardır. Burada Ukrayna hakimiyyətinin iradəsindən daha çox Birləşmiş Ştatların iradəsi həll edicidir. Və biz onu görürük ki, indi Zelenskiyə Birləşmiş Ştatlar artıq öz iradəsini yedirdir. Necə? O, əşhücumdan yayınmağa, uzanmağa çalışırdı və bunu tələbi də F-16'larla qoymuşdu. Ancaq Amerikanlar artıq, xüsusən də G7 samitindən sonra göründü ki, Zelenskini məcbur elədilər ki, o əşhücuma başlanmalıdır. Çünki Zelenski tələsmir, ancaq Birləşmiş Ştatlar tələsir. Onlara çox lazımdır ki, Ukrayna Rusiya ilə bir həll edici savaşa girişsin və bu həll edici savaşın yekunu olaraq da artıq tərəfləri danışıq masasına əyləşdirsin. Amerika Birləşmiş Ştatları artıq bu savaşından istəyinə nail olub. Baxın, təkcə son 1-3 ay ərzində parçalanmış, bölünmüş, NATO-dan uzaqlaşmaq istəyən Avropa İttifaqını faktiki olaraq yenidən öz çətri altında birləşdirməyə nail olub. Bütün Rusiyanın sıxışdırıb çıxarıldığı silah bazarlarının hamısı Rusiya bu dəqiqə artıq öhdəliklərini yerinə yetirə bilmir. Çünki özünə lazımdır. O silah bazarlarının hamısı bircə-bircə ölkələr Rusiyanın nəzarətindən çıxır, hara keçir-keçir. Əsas silah satışı olub Birləşmiş Ştatların əlində. Avropa iqtisadiyyatı artıq yenidən Birləşmiş Ştatlardan faktiki olaraq aslı bir duruma hala gəlir. Yəni belə tarix o bütün müharibələrdə olduğu kimi yenə qazançlı çıxan Birləşmiş Ştatlar. Bəli, Rusiyanı Ukrayna üzərində artıq belə demək mümkünsə bu savaşa təhrik etməklə artıq Avropa kimi böyük bir sənaye tutaq belə deyək də mərkəzi olan ölkələrin əsas ağır sənayenin ən güclü olduğu, əslində silahlı qüvvələrin geniş olduğu, NATO-dan uzaqlaşmaq siyasətin hamısının qarşısını aldı. Fransa seçkilərində baxın Le Pen əsas istəyi Fransanın bəli NATO-dan çıxmaq idi. İndi artıq gördünüz Fransa artıq başa düşür ki, Birləşmiş Ştatlar olmasa elə Rusiya Avropanı işğal edir. Yəni belə ki, milli hökumətləri qorxutmaq üçün bir Xoxan obrazı var. Artıq bəli Rusiya bu savaş Amerika üçün gərəkli rol oynadı. 450 milyonluq Avropa yenidən Birləşmiş Ştatların çətri altında birləşdi. Eyni zamanda Rusiya kifayət qədər ciddi zərbə vuruldu. Rusiyanın artıq beynəlxalq imici tarmar olundu. Yəni Rusiya bu artıq Ukraynadakı hətta qələbə olsa belə bir pir qələbəsi sayılacaq və növbəti daha iri miqyaslı savaşlara taqətdən salınmış halda gedəcək. Biz nə qədər desək də ki, Birləşmiş Ştatlar güya qərb Rusiyanın parçalanmağını istəyir, qətiyyən parçalanmağını istəmir. Rusiya Birləşmiş Ştatlara Qərb yönümlü bir Rusiya lazımdır. İdarə bugün, bəli, o istiqamətdə də çox ciddi bir addım atırıldı. İndi qarşıda 2024-cü il gəlir, 2024-cü il həll edici ildir. Yəni. Çünki həm Rusiyada prezident seçkiləri olacaq, həm əgər indi fövqəladə şərait bilməm, onlara seçki keçirmək imkanı verir, vermir. Mart ayında Rusiyada olmalıdır, aprel ayında Ukraynada olmalıdır və noyabr ayında da Birləşmiş Ştatlar olmalıdır. Və Ukraynada kimin qələbə qazanacağı həm də gələcək bu üç ölkədəki seçkilərin aqibətini və taleyini müəyyən edəcək. Xüsusən də Birləşmiş Ştatlar ona görə tələsir və tələsdiyindən də Ukraynanı əkizuma təhrik və təşviq edir və mümkündür ki, bu konkret vaxt deyilib ki, bu yaxın bir iki ayda savaşın taleyi müəyyən olunmalıdır. Məhz bu savaşın, mən elə hesab edirəm ki, yaxın aylarda həll edici bir savaş olacaq və bu həll edici savaşın yekunu olaraq tərəflər masa arxasına gətiriləcək. İndi hal-hazırda Zelenskini danışıq arxasına, masa arxasına gətirmək mümkün deyil. Çünki Ukraynada əhval-ruhiyyə odur ki, biz qələbə qazandıq. 1-3 aydır təbliğat da odur ki, biz gedirik, Rusiyanı məğlub edə bilərik. Yəni belə bir şəhərdə Zelenski geri çəkdi. Bəs Rusiyanın bu dəqiqə əli nə qədər güclü? Çünki bu Prigojin, Şoygu, Gerasimov arasında olan bu dərin ziddiyyətlərdə, yəni artıq yəni ordu daxilində ciddi yəni fikir ayrılığı var. Belə olan halda, fikir ayrılığı halda, hər hansı bir ciddi bir uğurdan bütün dünya ilə vuruşan Rusiya nəyisə nail ola bilər? Bax, biz hələ bilmirik ki, Rusiya istədiyinə nail olur. Rusiya üçün
Yəni A variantı alınmasa da ki Ukrayna bütövlükdə Ukraynana yenidən hakimiyyəti dəyişsin, öz çətri altına qaytarsın, amma Rusiya üçün gərəkli ərazilər ələ keçirilib. Baxın, Ukraynanın Azova çıxışı tam qapanıb. Bugün Donetskin, Lugansk, Kherson, Zaporojye, Kırım kimi vilayətləri artıq referendumda keçirib öz ərazisində birləşdirib. Yəni Rusiya limana çıxışı Ukraynanın savaş gedir Ukraynanın ərazisində, Rusiya orada müdafiə istehkam qurğuları qurub. Hələ bu şəkildə Rusiya ilə uzun müddət davam gətirə bilər. Rusiya bircə halda məğlub ola bilər. Hansı halda NATO Rusiya ilə açıq şəkildə savaşa girsə. İndi yaxşı, biz görək Rusiya, Ukrayna, NATO Ukrayna üçün açıq savaşa girəcəkmi? Bəli, silah verir, para verir, muzlu əsgər göndərir, mütəxəssis göndərir, Zelenski nə deyir, verir. Ancaq bu həll edici bir yekun olmalıdır ki, bu yekunun nəticəsi olaraq danışıqlar masası qurulsun.